Müdafiə sənayemizden danışacağız değerli dostlar. Hansı silah sursatlar bizde istehsal olunur? Yaxın bir perspektivde hansı silah sursat istehsal olunacak ve bu sayede xaricdən asıllıq necə aradan kaldırılmalıdır? Bak, bu haqda bizim bir reportajımız var. Gəlin baxaq. Son illər Azərbaycanda ordu quruculuğu ilə yanaşı müdafiə sənayesi də sürətli inkişaf yolu keçib. Hazırda ölkəmizdə 700 adda hərbi təyinatlı məhsul istehsal olunur ki, bu da xaricdən asılılığı azaldır. Məhz bu amil də vətən müharibəsindəki qələbəmizdə və ölkəmizin hərbi qüdrətinin daha da artmasında mühüm rol oynayır. Çünki biz dövlət olaraq 30 illik müddət ərzində tez bir zamanda ordu quruculuğunda reform etmiş, öz silah sənayemizi digər ölkələrdən təmin kaynaqlar sayəsində gücləndirmiş bir dövlətik. Və qarşıya qoyulmuş hədəf üzrə tapşırıq yerinə yetirildi və torpaqlarımız işğaldan azad oldu. İkinci Qarabağ savaşında hibrid müharibə taktikasının da əsası Azərbaycan ordusu tərəfindən qoyulmuş oldu. Sevindirici haldır ki, döyüşlərdə geniş istifadə olunan və effektiv nəticələr verən pilotsuz uçuş aparatları arasında yerli istehsal olan texnikalar da yer alır. Müdafiə sənayemiz bu istiqamətdə də inkişaf edib. Arbiter 1, Arbiter 2 pilotsuz uçuş aparatları istehsal olunur. Onların da bir seriyası 2 Qovan adı ilə Azərbaycan ordusuna artıq təqdim olunmuşdur. Müasir texnologiyalara əsaslanan 5-ci nəsil hərbi təyinatlı məhsul olaraq pilotsuz uçuş aparatlarının istehsalı sayəsində də ciddi adımlar atılıb. Bu sahədə elmi baza mənimsənilib, istehsal həyata keçirilib. Pilotsuz uçuş aparatlarını digər ölkələrdən alırdıq. Onların müəyyən hissələrini amma sırf Müdafiə Sənaye Nazirliyinin müəssisində yığılmağa başladı. Qanadlardı, korpusdu. Mənim gələcəkdə onların digər hissələrini də istehsalına başlaya bilərik. Müxtəlif avadanlıqlar var ki, biz onları istehsalaya bilmirdik. Bu durbinlərdi, gecə görmə cihazlardı. Hazırda qarşıda duran məqsəd yerli müdafiə sənayesinin daha da inkişaf etdirilməsidir. Yaxın gələcəkdə istehsal istiqamətlərinin artırılması və ən əsası ixrac yönümlü olması vacibdir. Növbəti mərhələdə Azərbaycan silahlı qüvvələrinin əldə etdiyi uğur və bu uğurun iqtisadi sahəyə inteqrasiyası təmin olunur. İqtisadi sahəyə interesinin başında da silah sanayi əməkdaşlığı və lazımı ticari əlaqələrin qurulması və bir şəkildə ölkə iqtisadiyyatına istehsalatla bağlı töhfə vermə yönümü düşünməliyik. Patron, avtomat, artilleriya, aviasiya mərmiləri, barıt kimi bir çox hərbi məhsullar öz istehsalımızdır. Ekspertlər deyir ki, istənilən silah və sursatın ölkədə istehsalı bu sahənin xarici asıllığını aradan qaldırır ki, bu da dayanıqlı və güclü ordu quruculuğu üçün vacib amil sayılır.